Nə çıxı uşaqlar? Bebişlərə baxacaq uşaqlar. Deyəm. Deyəm, məməşim var, gözlə. Ay yox, məməş yoxdur. Onda sos qazat tapsaq yedizdirəyim lan. Bala, necəsən? Dönü. Görmədim səni. Nə edirsən burada? O iş uşaqlar, deməli bizim bebiş budur. Bizim baxacağımız bebiş budur. İndi bu nədir? Hədiyyə zad var burada. Nə? Açmaq üçün Noel bölümünü tamamla. Tamam, tamamlayarıq. Sorun yox. Gözlə, bu bebişlə nəsə eləmək olur. Oy, oh, yeah, bebeğim. Oy, oh, abdiyam, üzrü say. Uşaq imiş uşaqlar. Palit eləməyin. Diyan, qoyaq belə. Sən qıçıva nə olub? Pırt elə də bu. Nəsə, qoyaq mı bırak. Diyan, bu uşağının ayağı nəsə olub, yarı olub. Uf olub. Ey, bu, o tür böləm sən bugün qulluq eləyəcək sənin dayın. Sənin şey, baxıcın sən qulluq eləyəcək. Deməli, nə deyir? Gecə bir bebeği bəslədə buzdolabından biberonu al. Aha, gedib şey eləyək. Qulaqcığı tamamışam, biraz risklidir. Ay, ay, ay. Biberonu alaq, gözdən. A, bura deyil, deyən. Bura tuvalettir, hə? Abi, bu arada yenilər görə güncələmə gəlir. Bu, belə şey yox idi əvvəllə, bu yadımdadır. Belə hədiyə falan gəlib oyuna. Nə ola? Oy, yolkanı, yolkanı. De, arxamda oğlum, görməmişəm. Oy, happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Happy Dübü. Çekdi pampersi bir dəyişməyə. Gəl. Dombaldım sənə işləyəcəm insanı. Gözlə. Otur burada. Otur elə. Bunu götürmək olmur. Ayda. Görəv verməyib deyə şey eləmək olmur. Ey, yox. Otur burada. Sən burada pırtı verə mən gələm. Yaxşı. Ola. Düşdü əlimdən. Dombalaq. Hə, göz. Amala otur. Gözlə sənə kişiliyə öyrədəcəm. Sən Spartan eləyəcəm bir dənə. Spartan döyüşçüsü olacaq. Aferin kuzuma. Gözlə. Adam kim otur? Aferin kuzma. Pırt deyilə mən gələm, narahat olma. Gedib uşaqlar, deməli, burada da, hə? Buzdolabından biberonu al. Aç qapını. Aaa, aşkım, bunu yiyəcək. Bana, gəldim. Tuvalette de izləyəcəm bunu, deyən qapını bağlamaq olur. Gel, görürüm bura. Mama, mamayı demək, işittim, bax, yortaram səni. Getdik. Dova! Qəşəy nə? Nə oldu, ala sıçt. Aa, pırt elədi. Deyən, yəzə, suda səni biraz yuduzduraq, deyən. Deyəm, burada sifon, sifon var, deyə. Getdi. Duvay! Aha! Deyəm. Ay! Bebek! Oy Allah, bebek! Can, oğlum o! Nə olmuşdu? Bura qoymaq lazım. Əm, şey, bezin dəyişdi. Get. Bebek! Amazing! Uşaq o necə elədi? Hara getdi bu? Sirməyə zada düşmədi. Şıqafın arxasına düşməyib, ala. Motuq? Abi, hara yox ol çıxdı? Görün bura, pampersi qoyaq yerinə. Neyiz uşaqla? Uşaq getdi, pampers ehtiyac... Buraya necə gəldin sən? Dombala, qapını qıfıllamış əmin mən. Aaa! Dombala bax, gə otur yerində, küçük. Qudurumu sənə. Baxacam dəfə sənə, baxacam. Oradan duranı söhüş qoymuşam. Oradan duran atası ölsün. Baxıram, ha? Aaa, qaça bilmədin, dümbələ, hə? Bebeyi yatağa qoyun. Uşaqlar, bu uşaq masum uşaqdır. Nəyini bilər ki, maksimum biz? Uzaq başı, uzaq başıq, elə anca oraya qaçacaq, bura qaçacaq. Yəni, bu uşaq da, yəni, nəyini bilər, uzaq başıq... Haa, atacaq, ohoho! İzürü say, bebe. Şey, suyun nəfəs göstərim sənə. Oğlum, oğlum, suyun nəfəs göstərim sənə. İndi banza deyərik uşaqlar TikTok-dan. Deyərək, uşağa təcavüz belə banlayarik. Nəysə, nəyini Bebeyi yatağa götür. Deyən, bebeyi yatağa götür. Bura kravat deyə, deyən görüm. Bebeyi yuxarı aparmalıyıq. Davay, gəl. Ağıllı ol, işdin. Atava deyəcəm, abi. Atava deyəcəm, şuluğu eləyir. Bax, pampersini dəyişəndə təzdən pırt eləyir. Bax, pampersin qiyməti qalxıb. Gör, hansı, harada yaşıysan da sən. Bax. Deyə, buradır, hə? Hop, bala. Uş, ağıllı balam. Neyini mi lazımdır? Masal kitabını bul və otur. Hanı masal kitabı? Deyə, prens və oturaq, getdik. Ooo, indi sən aton, öcək aton, sən indi yəni qəşən nağıl oxuyacaq, bayılacaqsan belə, getdik. Deməli... Ya, mən oxuyacam. Yox, şahalar, bu nağılın zadını başım bıraxın, mən özüm oxuyacam. Özümdən nağıl çıxardacam indi, baxın. Biri var idi, biri yox idi, bir dənə cındır uşağı var idi. İndi qulaq, şahalar, burası önəmlidir. O uşaq yatmırdı. Çevirək, çevirək, çevirək. Nə görsən, hə, dombalaq? Aa, bura uyğun gedəkdir onda.
O uşağın bir dənə pişiyi var idi. O uşaq yatmırdı, durub gedirdi. Şəlalənin qabağında deyəm şov eləyirdi. Məzələnsən dombala, bu nəsə nağıldı deyən görüm. Başqa nə var? Şərəfsiz uşaq biraz böyüyəndən sonra üzə şiddətə baş vurur. TikTokdan ban yeyəndən sonra üzə pişiyi döyür çubuqla, çomağı ilə, nəyir. Da bu gülləri zadı dağıdır. Ayb olsun la. Vay, vay. Görsən sən böyüyəndə belə bu yatdı ki bu şey. Sonra deyə öpümüzdən deyəm. Aşkım! Ha, sakit ol uşaq, uşaq yat düşə sıraq aranı. Sıraq aranı, kapı bağla. Xorultusuna bax, özüm ölüm, papa elə heç belə yatmır. Getdi, gözəl. Yo, yo, yatdı, yatdı uşaq, yatdı. Buraya girmək olur, aha! Gözlə, mən biraz pal... Snow. Kar böyle tatlı bir baharın altından tamın amın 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 şey başım bırak. Ciddi de ne niye? Bu ne sesiydi? Uşağdan geldi! Uşağ! Kapı açılmır. Ay uşağ uşağ ne seriler orada uşağı neyse. Koy bir gide pişiyi al pişiyi nedir? Neyse başım bırak bu nedir? Kilitli. Okey. Düş aşağı. Demek ne deyir? Ebeveynleri bekle. Ha? Kanapede TV izle. Koy kapını açıq uşağlar. O nedir? Hə, tamam başım bırakaq. Qoyun burada nə var? Aha, asansör xarab olub, bakım için. Tamam, qoy, düzəlsin. Bari qurtdalayaq. Qoy mamasını gözləyin, maması gəlsin uşaqlar. Gedək biz də oturaq. Bu nədir? Okey. Kanapədə TV izlə, getdik. Aha, ağ ekran izləyir uşaqlar. Oo, qaqa, bu oyunu oynamışam. Nə gözəl, nə gözəl. Nə oldu lan? Bebiş? Bebiş, haradasan? Ay yuxarıdan gəldi onun səsi. Mən deyirəm buradadır. Ağlayır. Maması gəldi yoxsa? Ay niyə ağlayır mənim balam? Gəldim, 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 gəldim aşkım. Bu nə idi qız? Qapını açırlar. O qreşlər. Sarımız hanardasan? Oy bu uşaq oradadır. Başqa yerdən gəldi indi səsi də. Ay! Oh shit! Qorxdum. Bu nə idi? Bura çıxmısan? O izibi bu uşağa necə getdi çatıya? Açar damağı lazımdır uşaqlar. Lan burda sən dümbələ neysən burda? Ağıllı oldu get get ya tamağa. Gözə soskasını verə sor aparaq da. Sən burda tuvaletdə mən gözlə mən gələm. Hanımın biberonu. Biberonu başını bırax gözlə sənə bir dənə qambur gecəldi burda. Deyən çörək ver aha. Sən bir dənə qambur gecəldi. Sən qambur cinizə cəldik. Ay zibi. Nəysə də gəl yumurta yedim bəli. Tut! Gəlir. Burada bütün kalbasanı zadı oradan atıram tut hamısını. Tut birləşdirib yer sən axırda. Dümbələ. Qəhsən bax. Bax don zəti gətirmişəm mən. Pis insanım. Yiyəcəksən. Uy. Küçük. Yaxşı yaxşı gəl. Neynəmək lazımdır uşaqlar? Bebeyi yatağa götür. Aha, getdi. Getdi yatmağa. Bax, bu hədiyəni görsən, yat dur, özüm ölüm. Dur, sən bu hədiyəni verəcəm. Bu hədiyənin içində mən də çox merak edirəm. Bu hədiyənin içində nə var? Gəl, aşkım, gəl. Gəl, gəl. Oy, əlimdən düşdü. Vay, bu əmin maması nə edəcək? Vay. Yaxşı, yaxşı, yaxşı. Gəl, gəl. Qorxma, qorxma. İndi sənin gözlə, sən böyüyəndə Məhəmməd dəniz eləyəcəm. Gözlə, əl sənə. Gözlə, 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 gözlə. Gəl sən soxun bura. Aha! Lan! Aç lan! Oğlum! Abi! Maması! Qapın bağlı, qapın bağlı, qonşular səs getməsin. Lan dümbələyin başı yerləndi. Salamatçılıqlı yetimsə. Can, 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 mamamı deməyə də. Ay, qapıda idi deyən uşağa. Aha, bu nədir? Tapdım. Özüm ölüm buranın, haran idi bu? Diyan, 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 diyan. Oh, cizliyə tapdım. Bebiş, burada gözlə məni yaxşı. Ya səni bir dənə də çimizdirim onda. Gözlə gəlirəm mən. Ya da ikimiz... Ya da... Ay, sizi bu uşaqla payt eləməyin. Nəsə, qaç çıxaq yuxarı. Bismillahirrahmanirrahim. Abi, biz deyəsən bura gəlməməliydik, hə? O nə idi? Resim yarım kalmış gibi. Üzümü çevirsem korku şey olmaz.
Abi sən öl burdan çıxaq ey. Altın verəcəyik. Bu nədir la? Acır et çıx çıx sənə qorxdum burdan çıx çıx çıx. Düş düş tez elə. Çatı oxu. Hə uşaqlar oyun adını çox. Ay de gəldi bu. Gec etdi yatmağa sən can gec etdi yataq. Maman döyücü məni gec etdi yataq. Qapı bağlayaq. Kitab oxuyum sən üçün. Nə? Beşiyə doğru beluşu qoy. Doğru beluşu qoyum. Küçüğü ne deysen ha? Johnny'siz oldu sen böyüyende ne oldu? Adı tapdım sen ön. Aaa! Küçüğü sen okşuyur da bu. Gel hadi. Ne deyir bu şerefsizi? Deyi ala. Ne oldu lan bunun gözüne? Üzümü çevirende əsəbləşir yoksa mənimle gelir bu? Lan ne deysen? Aha! Budu. Ay sinirli bu şey. Böyüyende sevmen sünnet edeceğim. Yaxşı bunu. Gittim ben. Yattın sen. Çıx ve kapıyı kapatan su da. Özünden muayet ola şikittom. Sen kalbasayı vereceğim böyüyende. Narahat olma. Yattı. Açılım ne kapı bilinmiş yattı yatmadı. Bak bir ortadan çıxın. Maraqlı geldi ora. Gidip uşaqlar. Deyir ki kanapede TV izle. Kapı açıldı. Yoxsa mənim gel. Abi! Ya yattı, deli oldum özümüm, elim yine cırdaranı. Gözüm kukla ver ala, kukla, kuklasız kalasın sen. Kül tepe ve böyüyende Johnny'sin solasın. Kapı bağla. Gidelim biz, gidelim. Uşaqlar, bu arada ekranı tıklamışsınız ha, ekranı tıklamayı unutmayın. Bak yayımı 31 kaylayay. Bu 31 kaylamışsınız, bak yayımı atmayacağım, hadi ay. Aa, ekranı tıklayan yoktu uşaqlar, bu ne yayımdı? Heç, ne olur ki, yani bir zahmet yalnız jeton atmışsa ne olur ki, 2 tane tıklasız böyle yalanından böyle ha. Uşağı, oy uşağı bak hızlılık eliyiz biz burada. Aa yatağda gel yatağ bizde. Otur. Oturduk. O ne de la pişip ya parılıyor televizyon üstünde. Aha yattık uşağlar yattık. Ne oldu lan? Çocuk güleri. Bana bak. Komik değil mi bakıcı? Sana bunu yapma demiştim. Tehlikeli şeyler oldu deysen. Gözü gör ne olur. Ne oluyor oğlum? Den görüm. Hardadır bu uşaq? Bala, bes, bebeği besle, buzdolabından bir venonu al. Uşaq anı, bebeş! Televizor baxırsanız! Sarılı bebek tarafından hapsedilen bir ruh bebek... Ne, sen tarafından... Otur lan, pampersifi değişeceğim sen, ged otur orada. Düz otur, gel lan ben. Den görüm. Gidi uşaq, gidi baxaq görü ne istiyor bu? Quduru ver bu. Sənə atova şikayet edeceğim görersen. Selam. Ha! Soğdu bizi bura! Lan! Bir baronu bul. Aha tapdım! Dümbeley bunu ilk soğmuşsan bura. Tullayıram sən bebeşivi yemi desən. Yemi desən gələt verə aa! Tullayıram zibil kutusuna. Deyim uşaqlar. Deyim, deyim. Bu ne, neydi? Biraz zibilliyim bunu. Neyse aç kapını. Aha açıldı. Bebiş! Zarafet elədim gel. Aa bu sarı bebi hara gitti? Bıra koymamıştım ben onu. Gözler, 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 gözler. Gözler, gözler, gözler. Baby sana öz elim. Ay burada ne gezirsen? Kapı onu tecavüz edir. Gel görüm. Tut görüm ha dümbele. Ay yine kaka şey edin. Sen ağzına ya. Mehmet ağa. Otur ha burada. Harusa ciddiyi görsen var bak. Sen değil mi? Hele bu deyge gözü sadece getiririm. Sen sünnet edeceğim. Gözle. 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 Bıçağını, bıçağını deyən sünnet edeceğim lan. Atası ne kadar evde yoktu uşağlamın sünneti deyik. Hanı lan bıçağ? Hanı lan bıçağ? Hanı lan bıçağ? Tapa bilmedim. Adet tapdım, koydum cibime. Deyən indi o benim pampersimi giyinməsin. Gözləyindi. Lan şerefsiz bu ne? Bu ne deyik? Gel görmək bura. Hayda, bu evde hamının başı işlemir. Bu ne deyik? Uy zibil. Aşırtdı. Şapala, kudurmusan? Gel yürümə bura küçük, hara etdin hə? Gə
ge görüm ha bura. Pampers ge görüm bura. Şərəfsiz. Mənə dəli elədilər ey burdan ey. Uşaqlar mənim başım işləmir. Ay bu nədir? Hara etdin? Ge görüm ha bura. Hay Allah. Oğraş oğlu oğraş ge görüm ha bura. Cındır. Öl oğraş ve görüm bura. Şərəfsiz. Bu kapını özü açdı. Başı cizərləndi uşaqlar. Getdi girdi divara dombalaq. Pampersin gözləri var uşaqlar. Çox normaldır, çox normaldır. Çünki sən indi giyindirəcəm. Yam yaş edəcəm səni. Ox! Yam yaş edeyim səni. İndi gətirim giyindirim yaş ol. Səhərə xəstələn. Qızdırma tutsa sən qızılcı ol. Gel görüm bura. Getdi yatmağa. Bəs indi daha. Tuvaletin yoxdur. Tez elədiyinlə. Bismillah, ne oldu oğlum? Ay şu bu uşağların başı çatmıyor. Deyən görüm ne oldu buna? Bala baba sözüme bakmışsan. Özümüm apab koyacağım sen liftte. Gel görüm bura. Üzümüm sen koyacağım sabi gelip sen. Koy. Açın lift. Açın lan lift. Açın lan lift. Atacağım liftte ya seni ya. Bak. Bak ağlayarsan ben ağlayarsan. Gel git diyorum bak. Koyacağım ağlı başlı yat. Kışkırma. Ha gəlin buna şiddet törədəydə. Gəl ha. Masal kitabımı bul və otur. Gəl. Aa bu dəfə doğuşanlardan danışır. Deyən görüm. İndi pişiyi öldürdün indi doğuşanlardan danışaq. Cenivin təşəkkürlər deyə görəm. Deməli. Deyə mən oxuyacağım. Ay boş yapma boş yapma mən oxuyacağım. Deməli biri var idi biri yox idi. Uy zibil. Gözünü zilliyən. Doğuşana bir bəbək var idi. O bəbəyim mən ta ağzına. Tamam uşaqlar, bir ciddi oxuyaq. Deməli o bəbək doğuşana göz dikmişdi. Necə neon teması var? Bu da doğuşan göz dikib. Aha, nəysə. Çevirə səhifəni. Sümala cındır, qorxdum elə oxuyurdum. Nə oldu ola? Şərəfsiz. Özün oxu, hə, küçük. Hə, nə istəyirsən? Pelişə doğru... Hə, beşiyə doğulu pelişi qoydu. Yan, sən doğuşan qoyaq da, düz deyirsən. Bu da. Oy, oşu, oğullu balam. İndi bunu veriyorum, oxuyum. Axıra kimi oxumadan durmayacağım. Qoy sənin 800 nəfər burada sənin başqa üzvü görsün. Deyən indi, mən oxuyacağım. Deməli, doğuşanla qaş tutdu oynamağa başladılar. Doğuşan bu uşaqdan qorxmuşdu. Bu nədir, ona burada tötüşü zədə açılır, ban yeməliyik. Neysə. Doğuşan həqiqətən də qorxmuşdu. Ciddən də qorxmuşdu uşaqlar. Mənim sözüm yoxdur Doğuşana, həqiqətən. Doğuşan, halal olsam. Kişi adamsan. Göz uşaqlar, necə oxudusa, necə oxudumsa çaşdım, necə oxudumsa yatdı. Bax, göz uşaqlar, mənim ağzım həqiqətən dəyərlidir. Görsün necə yatırsın, oğullu bolam, oğullu bolam. Bir sakit ol uşaqlar, atası gəlir mənə öldürəcək. İnansız, bu uşağa da nə zülüm verdiysə, o da mənə zülüm verir, mən də ona zülüm verirəm, qarşılıqlıq da elə bil. Neysə, mən getdim, özünə müqayət ol. Ay, ölmə yaddan çıxdım. Neysə, başımı bıraxaq. Atasının şey pulunu zada okuyayım böyle buradan. İllegal işlerle meşgul olun. Acil bir durum yok. Acil durumda camı kır. What the f... Aa ne bu? Sarı... Ne bu? Ne bu? Bebiş budu. Budu sonra bu olacak. Vay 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 vay. Kapım bağla. Gittik. Kanapide televizyon izle. Ay ne? Öyle biz de anca televizyon izleyelim. Başka işimiz yok. Kapı döldü. Kimdi? Ata evde yoktu. Işık bulu geldi yine uşaqlar. Işık buludu. Işık bulu geldi. Ata yoktu evde. Ata yoktu. Bakma olma buradan. Hani kim dördü kapını? Bu ne de la burada? Bu ne de? Kargom geldi. Ay ben bu sipariş... Bunu 10 ay evvel sipariş vermişim AliExpress'ten. Bu indi gelip çıkıp. Kutuyu salon masasında koy. Bu da. Ah koydum. Kapı bağlayaq, kaynafakaz eləməsin. Sonunda televizyon izlemek için biraz huzur. Məncə nə sən ala, bu nədir? Tema diye oyun, özüm ölüm. Aleyküm salam, dedik, hoş gəlmsən. Valla bu oyuna gitən şok, şok. Şoka verici, şoka verici. Bakıcı, iyi geceler, tatlı rüyalar, çocuk, sana rüyalarımı göstereceğim. Özüm ölüm, bu şah cevabı qaydarır. Yox, yox, yox. Mən bunun ağzını istiyor seçeceğim. Gözlə. What the fuck? Ne oldu? Yukarıdadır.
Aman lan saç doldu. Koy yatım da. İcazı verir mi? Başı, başı, yüreğimin başı. Gördünüz gözlerini. Uşağın gözünü gördünüz ha. Valla bir de ben çor değilim de yani burada. Çor değilim de ben burada yani. O gözü gördüm ben de. Dur ayağa. Ne diyeyim ben? Gel uşaqlar, menden baxıcı olmaz Menden baxıcı olmaz. Deyirəm de deyirəm. Mən görmədim. Ayaq şirin daha var idi. Mən şey eləməyin, trolləməyin. Çıx və qapıyı qapat. Hə, getdim. Özünə müqayət ol, deyən. Ya getdim, sağ ol. Mən getdim, getdim, sağ ol. Getmişəm də getmişəm, getmişəm. Nəysə, mən gedim televizora baxım. Yat da! Bismillah. Sirix. Teşekkürler hediye göre. Oxuyamadım adını. Tamam. Gidey, gidey. Salamat gecen xeyre kalsın. Yatdı görəsən. Cıraq. Cıraq. Gidey. Bu nedir? Ne oluyor oğlum? Yece bir şeyler bul. Peyniri tosta ne dersin? Peyniri toz. Aa! Oh yeah bebeğim. Oh yeah. Gözlə, gözlə, gözlə. Yemek pişirəydi özümüzə. Oo, deməli. Öz yemalı can dərmanı uşaqlar. Getdik, getdik, başladıq. Xaladeyni boşaldırıq bugün. Deyən görüm. Biraz turşu xiyar. Oh, biraz kalbasa, biraz sasiska. Oh yeah. Oh yeah. Yığa yığ, yığ. Oh. 3 mərtəbəli ev tikəcəm indi burada. Amma bax. Qalınlığına bax, şey. Qalınlığına bax uşaqlar. Deyən, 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 deyən. Hazırlayacağım mən bir dənə bebişim üçün. A bebişim üçün yox, özüm seçirəm. Getdi biraz da. Zeytun zad yoxdur evdə. Da nə oldu? Bir dənə yumurta. Oy, sibil. Bir dənə yumurta. Bir dənə də bundan. Bu nədir? Görüm başqa bir şey yoxdur. A, elə şey olar olmasın. Nəysə uşaqlar, bir dənə çörək qoyaq üstünə. Bir dənə eləyəcək. Bir dənəsi bəs eləməz mənə. Qadı qaldı. Oli oğlum! Qaçıram mən belədə. Sağ olun, sağ olun. Qaçıram niyanı yanına. Qaçıram niyanı yanına. Qaçırasın. Neyse uşaqlar, neyse. Yox, yox. Biz nəsə oldu evdə? Bebeyi beslə seni canavar. Nə deyir bu? Bebeyi beslə sənə canavar deyir. Oy Allah, burada nəsə baş verir. Feed me. Məni bəslə deyir. Sasuke tapaq mısın? Shit. Yox inşallah, mən loot şey gəlim niyanın yanına liftdə. Yox edən buraya girmərəm, qorxuram. Qorxuyam, qorxuyam. Yaxşı, yaxşı inşallah, başı bıraxaq. Arxadan canavar zat gəlməsin, bari qapını zadı bağlayaq. Okey. Adi çapdım. Getdik. Bismillahirrahmanirrahim. Nəhara gəldim? Lan xaldin içindəyəm mən, xaldin içində meyiz var imiş, xəbərimiz yoxdur. Abi, hara gəyirəm mən? Aha! Əşdən ola, ola, ola. Ey balaca bala! Gələ, gələ, gələ sənə quz... Abi, əsəbidir bu, sənin əsəbidir bu. Balam, xayiş edirəm, əsəbləşmə, verəcəm. Nə ol bala, kiməsə oxşayır səni belə? Yat planetlərə oxşayırsan. Abi, oyun qorxulu şeylər olur deysən, bilmirəm. Bebeyi altını dəyişdir, aha, tamam. Şərəfsiz. Zırma harasa. Bax, söyüş qoymuşam, ha. Bax, qorxmuram, ha, səndən, dombalaq. Qapı bağlayıram, şərəfsiz. İbnə. Sənə qorxmuram. Vay oğlum! Ay, niyə durdun mən? Uy, da zalim gedir. Ay! Ne diyeyim? Aşş! Bebiş!
O izi bir altın vurduk. Üst kattaki altı durun zamını kıl. Bildim. Aaaa shit. Anı. Biliş. Gel sen sos kadı verim ağzıma. Haradasın? Dala dümbele. O izi bir. Bebeş şıpaka taştı. Lay lay dedim yatasan. Başımı tuvalete sokum yatasan. Bu ne qar oğlum içi? Bebeği yatak odasına götür. Bismillah. Abi. Bu ne vəhşətli bir baladı. Yer et ol. Allah mən kim elə? Mən hara gəldim belə? Bala bax xahiş eləm. Mən sənin baxıcınam. Mən səni indi kimi bəlkə pis şey eləmişəm. Valla mən gedərəm. Ay Allah qaldıq burada. Bu aradan keçmək olmur. Bala elə bax oğla. Gəl. Jumpscare atmaz mənə. Gəl görə mənə bro. Yaxşı gəl. Oğlu balamdır mənim can. Sənə nə istəsən verərəm. Gəl. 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 Ala. Gəl. Gəl. Deyil elə. Mən də elə şey yox. Qoyun şey oxuyacaqdım. Nağılını oxuyacaqdım sənə. Gözlə. Mən oxuyaram. Mən oxuyaram. It was cold throughout the palace. Bunu uşağı oxuya. Uşaq əsəbləşir getdi. Uşaqlar bunu ciddən yəni saray boyunca soyuqdu. Ay dışarıda parlıyordu. Rüzgar esti və esti. Pərdələr ardına qədər açıldı. Ay qorxuram uşaqlar. Mən bu nağılı oxuyan mənəm. Uy zibil. Işıq marqatlayır. Başım bırak başım. Lan ne oldu bebeğimize? Lan bu bizim uşaq olmasın. Altın vurduk. Bala bak her şey eləm. Eləm. Bala. Ne inir ya bir? Diz çöşür ya mın qabağında. Bala ne inirsən sən? Bu sehirli güclərini necə öyrənmişsən mən də dinən. Aha Illuminati. Nə oluyor oğlum abi? İyi gecələr. Yedim gecələri. Nə oluyor oğlum uduzduq? Nə oldu ala? Oy zibi! Liftə başladıq. Mamasıyıq biz onu. Miya olaraq başladıq deysəm, deyən görüm. Mən gəldim. O nə səsdir? Evdə cadı dönür. O ne diyor? Yukarıda baş verir. Oradan gel bir ses de. Korktum valla elim cızıldı. Soskanı ver. Beyaz tavşanı takip elə. Beyaz tavşan ne deyir? Aha! Ya nereye gidelim lifte? Al istemiyorum de lifte salma beni. Lux evde kalım. Özüm ölüm lifte gelik. What the hell? Ben buraya girmerim. 72'ye kalkıcı. Yok ben girmerim bura. Ben oyun kıtarım uşaklar. Burada saklayacağım oyunu. Ben girmerim bura. Abi adım zadım çıkar lazım değil. Beyaz tavşanı takip edelim. Götürmeyi olur onu. Bir de elimizi uzatıp götürelim. Gitmek istiyor. Hayda. Bu tavşanı da sabir zat olmasın. Niye görüm? Ya Allah. Uzak dur benimle. Nasıl oldu burada? Hızlı hızla çıkışa doğru minik tavşan zıpladı. Sen Allah benimle uzak. Benimle uzak. Oy zibil. Ben burada ne diyeceğim? Mən çıxıram, mən çıxıram, mən gözləməyəcəm, çıxıram promoy. Hıh!
Abi kırıldı desen lift bilmiyorum. Düşür aşağı. Çık. Sattık. Ah şükür bir şeyler olmadı. La liftten de böyle çıkmazsın. Sıfırıncı mertebe var. Liftten de böyle çıkmazsın. Ona çıkışıydı. Otur otur böyle. Hayda temayı ben söyleyeyim. Kilitli kilitli. Hara gitmeli. Beyaz tavşanı takip eyle. Ya uşağı o ne öldüreceğim beni. Orada ne koktum ben. Aaa. Merdi mazar diye. Merdi mazar mezar kazar merdi mazara. Buna bak. Buna bak. Evvel atarı küçük. Hara et de bu. Zındır ver atarı. Özüm verim özüm. Nastire mi yıkmasan boğazıma? Yıkmasan ben boğaza. Haradasan? Hara gitti bu. Hara etti bu. Oy zibil bu ne neysen? Tersine oturmuştu. Ver de. Hesaplaşırım ver atarı ver. Vereceksen. Ver. Daireyi araştır. Aa neyse araştırmalıyız buranı. Tengir. Aha. Ne taptık? Bak sana kaktüs getirmişim. Gide şey. Gide takas eliye. Yok takas elime duş alıp başka şey. De gitarı var burada. Oy zibir. Günler gelir. Hayat. Günü. Oy zibir. Aha. De. Az efim. Oy ye bebeğim. Haradasan canım. Bu şerefsiz ne kaçırı benimle. Piyano telefte not. Çalacak musiki lazım. Ver bunu. Ver musiki oğlum. Budu. Aa! Birleştirmeye lazım bunları. Diyen diyor nece birleştirdiler. Diyen bunu nece birleştireyim. Bunu buraya koyduk. Böyle. Aa! Bu nece koyduk? Ora. Bu girmir burada. Değilse üçüncü de bu. İkincini tapak, ikincini tapak. Diyen diyen. Ve görüm. Kütsüy. O da ver de. Baş tuvaletdədi. Bak getirip soğazan başımı ünitasının içine indi. Əsəbləşdirir məni. De. Ver pusu tutduq. Yatağı odası, otağındadır. Deyən görüm. Yo de tap bu deyil. Bu deyil axı. Aa. Bu niyə qoyulmur ey? 4 dənədir. Stolun üstündə. Stolun üstündə corab var. Aha. Çaşka çaşka istəyirsən. De musiqini deyişik. Sarmadı bu musiqi. Bu deyil. Bəs nədir? De! Budu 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 budu! 3, 4. 4 dənə tapdıq. Sor, onu da ver. Nə oldu? 3 dənə olmalıdır. Aa, 3 dənə olmalıdır. Bəs bu nədir 4-cü? Bismillah. Fırat çarı! Cip cip cücelerim benim geçen cücelerim tülkü ipet. Uy zibil. Ne oldu? Hay Allah yine vermir ha uşaqlar. Ver de cindir. Bak polisi yıkacağım 911'e yıkacağım gel baparsın lan seni elde ayaklı. Yok şala vermir bu ne ineyim. Ne oldu bir aç bir tane çalak. Aha. Kırmızı düğme var. Bu! Ben getim cin... Ay göreyim hani neyse başımı bırak inşallah. Kör geceleri bırak. Sen de kabağında peyde olmaz inşallah pissim valla pissim. Böyle korkuldu biraz bence. İnşallah kokmayın kokmayın. Ham ekranı tıklasın burada. Nasıl olacak? Nasıl olacak özüm önüm? Aha! Zord. Heç nə yoxdur burada. Bunu tapdıq. Şey qoymalıydıq da o içəri. Klub nəsə çıxacaq yana. Abi hadi qorx. Ay! Qorxmadım. Bilirdim mən nəsə çıxacağam amma. De?
Düz oldu. Diamantula. Koş. Ver açarı. Ay sen yok. Tüpür buradan. Benim bunu görüm. Üstüne hiç yemeği olur mu? Neyse inşallah. Gıgıl. Diyan. Diyan. Ben bildim neyeceğim sana. Ben sana bildim neyeceğim. So. Koyduk hala denye. Koy donsun ölsün orada. Oh canıma değsin. Oh. Öyle. Allah elimden düşüre batar. Ne olur şikayet mi? Ne bura? Oh yeah. Çıkışa gitmeli. Gitti onda. Lol. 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 Ne oldu? Arkam nesi var? Yo. Ne gelmir? Kahretsin güç kapalı. Aha tavşan. Tavşanım bir oynasın. Balaca tavşan bir oynasın. Buradır gücü. Ha. Gücü atmalıyıq. Gücü atmalıyıq. Gücü atmalıyıq. Güc ya asansör. Sigorta kutusunu araştır. Sigorta kutusunu araştıraq. Ha bu. Oh yeah bebeğim. Oh yeah bebeğim. Rose renk. Yani rose renk atmalıyıq. Rose renk, rose renk, rose renk, rose renk, rose renk. Rose renk, rose renk. Rose renk 43. Kod var burada. 43. Peki bunu da koysak olar. Diyelim bakaq. Şak. Olmuyor. Kafam bağla. 43-17. Koddu mu? Neyin kodudu? Kapı bağladı. Qayda bilmirik. Uşaqlar. Uşaqlar. Aha! Tapdıq. Aaa! 43-17 bu. 43-17 neyin kodudu? Neyin kodudu uşaqlar? Su. Tapdıq. Lan ver onu. Əçsi! Sən burada nə gəzirsən? Bu necə girdi bura? Qapılar bağlıydı axı. Qapılar bağlıydı. Qal burada gül... Oox canıma deysin. Hara itdə bu? Verin bunu görüm. Cündürə bax e. Ay bu neynir? Verin bunu. Qudurmuşa bax ne qırırsan bunları? Sən öldürə bilərik biz. Hara itdə bu? 43-17 kodun gir. Salamatçılıqdı. Uşaqlar ekran tıklayın da bir tane daha. Ne ola bir tane tıklayın bir tane ama yerini şeyliğe zat eləyib. Gözünüzde görmeye beynim xarab oldu. Zındır götürme de. Hayda abesti. Budu. Aaa 43-17. 43-17. Deyi tapdıq. Brr. Bebeğe su ortak çalması engellə. Getdik. Sen atıram burada özünə müayət ol. Getdi. Uşaqlar çox. Öbəsin içi o bağlı kapısını. Qaldı orada. Uşaqlar hediyelə göre çox sağ bir dənə siz. Hansını götürmüşdü şərəfsiz? Göyü. Ver görürüm. Daha götürməz. Aha işlədi. Operasyon. Sok getdik. Umarım şimdi işe yarar. Aa! Ci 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 ci. Bala bak xahiş edirəm mən səndən işim yoxdur. Əl çək məndən də. Balam xahiş edirəm eləmə nə olar? Hə gedirəm mən. Gedirəm mən sən öl. Ə baxmıram. Yerə at o tərəfə. Cındır bala. Gedirəm mən don balaq. Öl uğraş. Şarafsız ha. Oy zibil. Oy zibil. Shit. I'm sorry. I'm sorry qatmaq lazım idi. Uyumaq için bastım. Getdim hemen özünə müayət ol. Matısan. Salamat qal. Zeybil! Açın! Arkamdadır! O izlemi şerefsiz! O izlemi!
bil. Ay, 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 taptım. Sarı ulduz, sarı ulduz, sarı ulduz, sarı ulduz. Taptım, taptım, taptım. Kaç, kaç. Eleme, ne olur, eleme. Şşşt. Bir dakika, inşallah, bir dakika. Kaç lifte. Ya, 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 ya. Şu an tez elemel, tez elemel, tez elemel, tez elemel. Ver. At. Kaç, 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 kaç. Zır, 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 zır. Hadi, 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 hadi. Ay, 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 üç uzak. Ay, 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 ay. Bir. Oh, canıma değsin. Gir. Tabay. Ay. Bismillah. Cındır, şerefsiz. Korktum ala. Oh, yüreğim ağzıma gelmiş Allah'ım. Ne de ala, başım güzeldi. Geni, teşekkürler hediye icra. Oh. Bu ne de abi, her geçen oyun adamın beynini yıkıyır, yıkıyır. Uşaklar, bir tane hedef koyayım. Hediye hedefim. Hediye hedefi koyayım, bir tane onu tamamlayayım uşaklar. Of, bakıram indi, indi bakıram, 94 tane hediye atmışsınız bayağıdandı. Ya hediye görüşü eləmirəm, fırsa hedef kim olsun, qalsın burada. Of. Deməli uşaqlar. Hediye koyuram, cici koyuram 555 tane. Ya da TikTok koyayım, hamı TikTok atabilir, TikTok rahatdır. TikTok deyiləm, her şey gül. Gül koyayım 555 tane uşaqlar. Hedef koydum, isteyen olsa atabilir yani, kimin varsa, kimin yoksa fərqi yoxdur mənim için. Deməli, çıxış, aha, beni yalnız bırakma. Oyun bu arada sarır, həm də uzundur, ya, oyun gediriz. Neçə saat yayındayım, 45 dəqiqə edin, məzulən sən. Deyərdim, çox olar. Uşaqlar, bu arada takip atmamızı unutmayın, uşaqlar. Yayım, üçüncü, ya, ikinci yayımız əslində, ikinci gündür yayım açır, uşaqlar. İnşallah, Azərbaycanda birinci yeri tutacaq, inşallah. Sizin sayənizdə uşaqlar, irəli gedə bilərəm ancaq. Geri getmək olmaz. No reklam, reklam eləməyin. Deməli, beni yalnız bırakma, burada kal, sonsuza kadar kal. Yaxşı, yaxşı, başa düşdüm, başa düşdüm nə demək istəyirsən, başa düşdüm. Çox dərin mənası var. Deyən görüm, aha, yenə liftdə, abi, mən samimdə bu liftdə. Aha, o qədər hadisələrdən sonra yenə liftdə sallarım məni. Bir deyil, lift, promo uşağın evinə açıldı, yoxsa mənə gəldi. Salam belə kimi, evinizə lift qoşdurmuşuz, qoşdurmuşuz. Xeyirli olsun. Ömür boyu yaxşı, yaxşı işlədin. Salam bəbə. Necəsən böyləsi? Otur. Otur sən. Elə bir hər şey normalmış kimi də şey edəcəndə uşağın biberonu ev dəyişdi elə bil, ha? La, nə oldu bəbə? Onun başım cidərli, bu nədə la? Tərsinə oldu ev. Ver bunu. Sən də jumpscare atmazsan yenə, ha? Gələ. Abi, bu nədir? Təzdən başladıq, bu nədir? Sıfır, al, çaşdım buraydı. Uşağın altını değişir. Kine teşekkürler deyik ona. Burada sarı açar var. Tutumunu saxla gəlirəm birazdan. Abi jumpscare atmaz mənə yenə. Ya mırtlaşırsan gel görüm. Eh dümbələk. Ne oldu? Buzdolabından bir biberonu al. Almadık mı yapları? Evi aldık verdiydim lan, ne oldu bəs? Bebe ne oldu bəs, sənə özümə gəl. Uşaqlar altını değiştirir yana, başa düşmədim. Yenə iyilədəcək. Ha, iyilətdi ha. Ne baş verir burada? Buzdolabından biberonu aldı deyir yana. Zamanı geri verir, otur hər burada. Neyi neyi, bəs verməyək bunu. Buzdolabından biberonu al. Gel onda birinci pampersini değişik. A, pampers yoktu ki. Yuxarıya kalk, kapı açıldı. Yuxarı, aa, yuxarının kapısı açıldı. Deyən az, sən otur burada. Oh, yerin rahatdır. Hə? Allah verdi. Atam balası. Aa, buranı açmaq lazımdır. Roz burayı ürəkli açar. O açarını tapmaq lazımdır. Haradan tapacağım o açarını? Budur? Gözüm necə gördü ya? Getdik. Tapdıq, tapdıq, tapdıq. Bu ne dolu? Qoxdum elimi ilan diye. Salam.
Bebeği besle başarısız. Ne oldu Yeti? O yorgun bir çocuk, bebeği yatağa götür. Bu istediklerini vermeyecek ha? İstediklerini eləmeyecek, yatağa götür deyir, yatağa götürmüyor. Bir yatağa anı bəsim için. Yatağa götürməsə ne olacak? Elimizi aparaq mı? Elimi atakla bırak, kalsın burada, ne indirik ki? Bu Zibil! Ne oluyor oğlum? Beni ora bura tullayırlar. İsteyen yok diye, o kadar şerefsiz insan sanki. Görürsen 31. otağı tapıp soğacağım sen ora. Bebeği yatağa götür, götürmeyecek büyük ihtimal. Baba yatağı da yatma, burada yat baba ile. Oh! Aha burada nesi var? Koymayalım ha? Getdi onda. Bebeği yatağa götür, başarısız. En tezen şeyle en şey olacak. Uykun geliyor. Ne oldu? Televizor bakmamalıyıq. Televizor bakmamalıyıq. Ha? O izleyin, ne kadar televizor var burada? Bir deyik, televizor bakmayacağım. Tamam, televizor bakmayacağım. Beri kesenem de onda. Beri kesenem. Oy Allah! Vay abi! Abi! Oğlum ne kadar televizör var burada? O ne orada? Oh shit! Oh shit, burada da varmış. Azar! Bakma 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 bakma! Şey korktu. Sonra gitti bu. Bakma maliyek buna da. Bu uşağın başında televizordu. Uşağımına bakma maliyek ha. Gittim ya, özümün bakan değil ha. Yat olsun geçsin. Başarısız ha, tamam. Bala bak, seninle işim yoktu. Ne olur el seçi benden. Bak bir balonunu veririm, veririm. Yatağımı yatızdırıram, yatızdırıram. Başka ne lazımdı sənə də? Neyim, soyunum gəlib mən tumuşumu görəsən, aa. Niye belə əsəbisən oğlum? Şey oxşamır uşaqlar bu. Bir tane şey var idi, Fərid Qaya. Fərid Qaya oxşamır bu. Bir əsəb-əsəb baxır belə. Bahara getdi uşaqlar. Bebeği yatağa götür tekrar. O çox yorğun bir çocuq. Nə deyir bu oyun, çatmır mənə. Getdi, vecimə deyil həyat. Oh shit, korktum. Ette var el, çıtsı. Yatma vakti. Yatmıram. Harry, yatızdırabilsen yatızdır. Dombalağa bak ya, böyle gidirdi, böyle, böyle, aha böyle. Gidirem özüm ölümeye, ne olar olar, aç kapını. Ne oluyor oğlum? Başımız gizelir. Git gitmiş idiysen. Cavar! Abi jumpscare atacak bu bize. Ne, niye buradan geçmeye yol var? Geçmiyor o tarafa. De. Kilitli. Aha! Başım güzeldi. Hazır ol ay Zibil. Bak balam sen bak. Ben senin işim yoktu axı. Daha da girdi dibine. Ay Allah. Tüpürəm buradan o tərəfə, əh! Bebeği yatağa götür tekrar, getmirəm, son. Ya Allah! Uşağa tullamalıyıq buradan. Aşağı tulla, getdik. Gəl görürüm ha bura, aşkım, gəl sən yatızdırırım. Can, can! Gəl sən pampersi dəyişəcəm, sən biberonu verəcəm. Can, gəl görürüm, qapını bağla. Bu göz ne diye? Buna bak bir tane gör ne bu? Bu ne diye böyle yukarıda? Ay ey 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 ey! Tut gelsin! Uy Zibil! Yok! Uy Zibil, gördünüz ne tuttum göğde? Yok, beşiğine düşecekti. Davay he! Dümbel he! Aha yol asıldı. Son, getdik. Ehtiyatlı olaq, ehtiyatlı olaq uşaqlar. Və her şey olabilir. Savunmasız. Bismillah.
Bu nədir? Axıllı balam. Aa! Bu şey deyil, televizor izləyən. Bayaq ki yerdə. İndi bu düşəcək dalma. Bura gir deyir. İndi girməməliyəm yoxsa? Ha, başqa çarəm mi var? Gir yoxla da nə olar ola. Aha çıxış. Şükür. Aaaaş! Sağ sol sağ sol sağ sol bilmiyorum sağ. Oh shit. Oh yeah. Bebeğim. Oh yeah. Don't leave. Hay Allah. Her şey korkuzur ben diyen görüm. Kızdırma tut diye men ye. Öleceğim diye. Ne diyeyim bu oyuna yaratısına ye. İşte gidin. Öldüm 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 ay. Öldüm öldüm pillirdim öldüm. Gedişdik, gedişdik. Eyb yox, sıntı yox, sıntı yox. Uyanmaq için bas. Gel uşaqlar, gel, gel. Oyunu mənə bırakın. Oyunu mənə salın uşaqlar, oyunu mənə salın. Hadi. Hadi, yaptık, yaptık, yaptık. Elədik, elədik. Diyan, mən buradan qaçanda uşaqlar bir mahnı qoymaq istəyirəm. Mən buradan qaçanda bir mahnı qoymaq istəyirəm. Gözləm. Mən buradan qaçanda bir mahnı qoymaq istəyirəm. Bu mahnı ilə qaçacağam. Ya, bu mahnına kaçmalıyım, yoksa başka çaremiz yok da. Yoksa kaçabilmeyeceğim. Diyan, diyan, diyan. Aha. Gel onu dağ demirem ama olsun. Bir ara çok düşünüp karar al. Kaç! O izimi gelir! Neyin dağa kaydın? O yüzüm ölüm! Gelir, özüm ölüm, gelir. Bebiş! Yok! Koç küsü şayşan! Biri sen, biri ben, inadına yitirdim izlerimi. Gözleme yum daha tutardı oyun. Geceleri hayallarım yıkılar. Sendene bakma şirin yukular. Lan yine! Beslenmezli bu neydi? Hürümçeydi o neydi keşti ora? O yüzü gitti girdi eve. Neyse. Ya beni niye lifte soğursun? Hara soğursun soğursun. Soğuk. Deprem. Deprem! Zelzeledi, evi dağıdın, boşaldın evi. Ya abi. O ev olsa mənim deyil ki, mən baxıcıyam. Kara kedi takip elə, hansı kara kedi? Kara kedi nədir? Lan kara kedi zat yoxdur burada. Bu nə pokdur bu? Yox, hala uşaq oyuncağı, deyən görüm. Deyən gözlə. Yuxarıda nəsə olacaq ha? Kilitdi. Kara kedanı. Yuxarı çıxmalıyıq. Yenə? Bu zarafat eləmişdim bir dəfə. Uşaqlar kara kedi haradadır? Hə, yuxarı çıxmalıyıq. Hə, tamam. Tamam, yuxarı çıxaq, yuxarı çıxaq. Cat noir. Nə? Çıxaq. Oho. Gən görüm. Budur. Cam otu, xarı yetdi o. Xarı girdi o. Bu ne oğlum? Elektrik vur məni. Bebiş, öl. Uy da mən de getdim. Oh, bir dənə uşaqdan uzağa hər yerə gedərəm özüm ölüm. Razıyam, xarı gəldi. Bu ne dala uzaya gəlmişik biz. Kara kediyi takip elə. Gedik, de kara kedi burada yatıb. Aa, yatıb balam. Ayda, bunda da zibil var.